Yəni onlar bu uşağı bilə-bilə, bu uşağı bilə-bilə sənə kömək eləmədilər. Xeyr, mən onlardan kömək istəmirəm, xanım. Mənə nə bilim, nə Turaldan, nə onun ailəsindən heç bir şey lazım deyil. Amma o uşağın... Qarnında uşaq qoyub gedərkən düşünərdim. Siz dediniz ki, getmə, o elə getdi, hə? Bəli, istəmirəm ki, hansısa belə açıq danışadamı, yəni, hansısa yoldan keçən gəlib bugün mənim balamı əlindən alsın. Xanım, sizin bir dəqiqə, bir dəqiqə, xahiş edirəm. Bir saniyə, bir saniyə. Əvvəla, heç kimsə sizin uşağınızı əlinizdən ala bilməz. Çünki siz o uşağı tək başına dünyaya gətirib, saxlayıb, bu yaşa gətirib çıxartmışsınız. Kimsənin... Bəli. Bu dolay-dolay sözlər mənim əsir bədənim hal-hazırda. Yox, nahaq əsir. Xanım, bədənin niyə əsir ki səni? Mənim niyə əsir? Çünki bu, yəni... Yaxşı, indi bu uşaq oxuyur, təhsil alır, amma indi hər halda bunun babası, nənəsi, əmsi var. Bəlkə görüşdürək, yazıqdır da qadın. Yox, uşaq ya, mənim uşağımın dünyasını yıxmayın. Əl asalım Rabbim, mən bütün dünyaları yıxar Rabbim. Mənim uşağımın dünyasını yıxmağa gəlmişsə, Allah bütün dünyalarımızı yıxar. Ay xanım, siz mənə niyə bəddua edirsiniz ki? Bu nədir? Siz də bayaqdan Allah izni ilə, inşallah, maşallah, özünüz də mənə bəddua edirsiniz. Ayıb deyil. Xanım, bax, bir gün gözəhmət olmasa, siz də valideynsiniz. Mənim düşünün ki, mənim yaşadığım həyatı sizəsiniz. Və özünüzə yeni bir həyat qurmuşsunuz. Və oradan biri çıxıb gəlib sizin həyatınızı, sizin həyatınızı, evladınızı, Əgər o mənim evladımı mənim əlimdən almaq istəyərsə, siz dediyinizdir. Amma evladının yadigarını görmək istəyərsə, mən buna izin verərəm. Bildi də mənim uşağım var. Bildi düz deyil. Amma qadın and içir ki, bilməmişəm. Qadın and içir ki, bilməmişəm. Xeyr, xanım, onun Muralın qardaşı, bax, bu insan dedi ki, mənə, uşaq kimin adına, dedim mənim adıma, sənin qardaşının sənəti var idi ki, sənin adı olsun, mənim də sənətim olmayıb, mən bu əldə eləmişəm, mənim anam atan məni elə belə bir qutuya atan kimi atıb. İndi ata-ananla da danışmırsan? Ata-anamla danışıram, mənim anam Türkiyədir, mən atamı heç vaxt görməmişəm, mən körpə olanda ayrılım. Mən ailə qurmuşam, bu uşaq onu bilmir, o durumu bilmir. Yəni, indi uşaq elə bilir ki, o ailə qurduğunuz şəxs sizin uşağın atasıdır, hə? Mən onu deyəndə mən ona nə göstərim? Amma siz, xanım, gerçəkləri məncə açın deyin, yalan danışmağa ehtiyac yoxdur. Uşaqdır, neçə yaşı var uşağın, uşaq neçənci ildə doğulubdur? 15-də. 2015-də, indi neçə yaşı var? 8. Yəni, gerçə yazıqdır da, xanım, mən deyirəm ki, bu oğlunu itiribsə, heç olmasa nəvəsini görsün. Oğlunun iyini nəvəsindən alsın. Mən ona demirəm ki, nəvəsini görməsin. Bu insanlar əgər bir şeyi rədd edirlərsə, yəni bu insanlar kateqorik ki, görmək istəmirlər bizi. Qadının indi vəziyyəti də çox pisdir. Qadın istəyir ki, evini Turalın uşağına versin. Qadın heç bir şey istəmir sizdən. O and içdi də mənə ki, xoş qədəm xanım, mən bilirdim, Tural mənə dedi ki, mən bir qız istəyirəm. Tural dedi ki, mən bir uşaq istəyirəm. Deməli, Tural bilirmiş də bunları. Onun qardaşı bu qadına heç nə deməyib, Ayşə xanım. Qadın da gəlib sizdən nə uşaq alasıdır, nə başqa bir fikri var. Deyir ki, mən öz evimi cihadın adına keçirmək istəyirəm. Və salam. Mən onu istəmirəm. Oğlu var, onun adına keçirsin. Ayşə xanım, evi indi qəbul etməzsiniz, bu sizin haqqınızdır, biz sizə nəsə. Amma bircə dəfə də olsa uşaqla görüşü bir düşünün.